müraciət edirik, sadəcə vaxtında gəlmirlər. Yəni gec kimalar olur. Biraz tezləşdirsələr daha yaxşı olar yəni. Söhbət ailə həkimlərindən gedir. Kimi onları ümumiyyətlə tanımadığını, kimi də əl çatmaz olduğunu deyir. Yox. Ancaq özəl klinikalarda özəl getdiyimiz terapevtlər və yaxud da ki digər problemlərimiz varsa, o həkimlərə gedirik. Özümüz müraciət edirik. Bəli. Müəyyən aralıqlarda sizdən nəsə problemlərinizdən var? Yox. Təbii ki yox. Yəni ancaq körpələrimizi də ki özəl apara bilmiriksə, sahə üzrə poliklinikalara müraciət edirik. Yox, onu gəlib maraqlanan olmur, amma özümüz gedib, özümüz uşaq xəstələrlə də problem olanda aparıq göstərir. İndi yox, indi gəlib maraqlanıb soruşan yox. Əslində ailə həkiminin öhdəliyi çoxdur. Onlar həm böyüklərin, həm də kiçiklərin xəstəliklərinin profilaktikası, diaqnozu və müalicəsi ilə məşğul olmalıdırlar. Amma reallıq başqadır. Tibbi məsələlər üzrə ekspert Rasif Bağırov deyir ki, dünya təcrübəsində ailə həkimi daima elə ailələrlə sıx kontaktda olur. Ancaq Azərbaycanda ailə həkimi modeli yanlış tətbiq olunub. Ailə həkimi ilə bağlı Türkiyə modelindən istifadə eləmək istədilər. Həkimlərdən bir neçə qrup göndərdilər orada Türkiyədə ailə həkimi modelini öyrənsinlər, gəlsinlər. Sonradan sığorta məsələsi meydana çıxandan sonra bu ailə həkimi söhbəti demək olar ki, yaddan çıxdı. Yəni bu ailə həkiminin bir yeniliyi görünmədi ki, insanlar desin ki, yox, bu ailə həkimi idi, əvvəllər bizim gördüyümüz sağ həkimi idi. Sığortanın iş prinsipi bunların içində fərqlilik gətirir, amma bu fərqlilik bizim yəni gözlədiyimiz, bildiyimiz ailə həkimi prinsipi, prosesi deyil. Ailə həkimləri ilə bağlı problemlərin həlli üçün ilkin şərtlərdən biri də həkim-pasient kontaktına maneə törədə biləcək bütün nüansların aradan qaldırılmasıdır. Bugün poliklinikalarda həkimlərin işi, sığorta işi ilə bağlı həddindən artıq çox böyük yükləmələr var. Həkimdən tələb olunan hər hansı bir vəziyyəti, o prinsipləri həyata keçirməkdən ötürü imkanları, həm fiziki imkanları var, yoxdur. Bax, o məsələni həll etmək lazımdır. Çünki bugünləri sığorta ilə bağlı o qədər yükləmələr gedir ki, kağızların yazılması, sənədlərin yazılması o qədər bir tərəfdən xəstələr həddindən artıq çoxdur. Yəni həddindən artıq çətinlik olduğuna görə orada sahə prinsipini həyata keçirmək həkimlər üçün biraz çətinlik törədir. Bəlkə aidiyyəti qurum mövcud problemlərdən xəbərsizdir deyib tibbi ərazi bölmələrini idarə etmə birliyinə müraciət etdik. Amma suallarımıza cavab verən tapılmadı. Aysel Nuriyeva, Vüsal Cəfərov, Səbinə Qurban, Xəbər İrtəsi.